Bakıda keçirdim. Amma mən bu il yeni evimizdə, Füzulidə, Füzulun 30 ildən sonra ilk yerini burada keçirəcəyəm. Mən yolkamı bəzədim, şıxlarımı astım və çox sevinirəm ki, mən bir ilimi də burada keçirəcəm. Mən Süleymanov İsmail, Füzuli sakiniyim. Burada 7 yaşımda qədər yaşamışam. 30 ildir Bakıda yaşayıram. Avqustun 18-i bura köç elədim. Birinci köçənlərdənəm. Şükürlər olsun ki, Füzuli cəmaatı daha da yəni hamımız birləşirik. Evladımız sinif yoldaşları, ondan sonra özüm burada qohum, əqrəbə, dost, tanış, qonşu, çox mehribanıq bir-birimizə.